O gün onun yolunu gözləyən Qubalı şairlərin yanına gəlmişdi. Şair, şərqşünas, tarixçi və tərcüməçi Şahin Fazil. Ustadlarının qarşısında ona ilahi bir qüvvəyə baxan kimi baxırdılar şairlər. Bir azdan şeirlərini oxuyacaq, ustadlarının rəylərini öyrənəcəkdilər şeirləri haqqında. Amma hələ ki, həyat yolu şeirlərindəki məzmun qədər zəngin və dəyərli olan Şahin Fazilin maraqlı söhbətlərini dinləyir şeirlərindən feyziyab olurdular. Əldə etdik nələri, həm də itirdik nələri. Hala manla, hala da media sərkərdələri, bizim Azərbaycan tarixindən, Rusiyada yəqin, manlamızı dövründən əsas başlayır, yəni medyayla bugünə. Hanı manla, harada media sərkərdələri, hanı bəs Atropatiyana, hanı Alban dövrü, hanı Rürkəs dövrü, hanı Qanqan dövrü, hanı İslamı yayan qüvvələrin Azərbaycan dövrü. Hanı Şirvanşahlar, hanı Şirvanşahı inşa eləyən dərgahlar, hanı Şirvanşahının yolladığı bağ, xərac, hanı zərdən düzələn taxt, cəvahirdən taç. Hanı Səlcuqilərin dövranı, hanı Monqol qoşunu, budad. Hanı Monqol qoşunu, hanı Monqol xanı. Hər adə bəs qızıl orda qoşunu, oldu mu toxtamışın toxtamağa imkanı, hanı Teymurilərin, mənim ölkəmdə rəva eylədiyi min bir oyun, hanı bəs qarə qoyun, ak qoyun bəs arar, ak qoyunu və qarə qoyunu dövlətlər. Nəhayət söz Qubalı şairlərini idi. Bu an ortam bir sinif otağını xatırladırdı. Müəllim bir-bir şagirdlərə söz verir, söylədikləri şeirləri dinləyib, ən yaxşı şeir deyən şagirdi öyəcəkdi sanki. Şairlərin səsindəki həyəcan da bu təsiratı daha real edirdi. Tanrı verən gözəlliyə bura bax, bu saflığı, bu isməti qoru bax, qaytar məni o dağlara, ay Allah, dağlar mənsiz, yiyəsiz, üşüyür. Həsrətimin qaraltısı qar müd, qar altında qar gülüdür, qar müd, qar arzumdur, ağarmaz mı qar müd, oğucumla isidirəm, döyüşür. Bu dünya süzgəcindən sir keçirən dünyadır. Büyüdür dəyirmanı dostu, düşməni, yadı. Haqlı olanla bölür düz çörəyi, düz andı, etsə də ömrülə köç, şairlər qocalmır heç. Necə məna qullanır aşkar dediyi sözdə, ölçüsündə dayanır dinən əyri də, düz də, ürək təsəlli tapır, gülür kədərli gözdə, ünvanını özün seç, şairlər qocalmır heç. Anadır Allahın istəyili bunu, ananın varlığı uğurdan durur, müqəddəs yolda analı yolu, sənin o yolunu qurban amana, qayrına məhkum bir insan amana. Analı haqqında mən yazsam əgər, Ərsəyə gələr bax şirin bir əsər. Qumdaqdan bələydən bu günə qədər məni sən böyütdün bələdin ana. Laylanır ruhuma ələdin ana. Şahin Fazil 1940-cı ildə Quba şəhərində anadan olub. Burada orta məktəbi Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Fars Filologiyası şöbəsini fərqlənmə diplomu ilə bitirib. Ədəbi fəaliyyəti 50-ci illərdə başlayıb. İlk mətbu şeiri Qız Bənövşə Qızıl Quba qəzetində dərc edilib. Keçən əsrin 60-cı illərindən dövrü mətbuatda şeir və publisistik məqalələrlə müntəzəm çıxış edib. İlk şeirimi mən, əgər şeir adlandırmaq olarsa, çox zəif, 4 sətirdən ibarət şeir idi. Gogolun vəfatının 100 illiyində, 1952-ci ildə o şeiri yazdım. Şeir adla, özüm indi ona şeir adlandıra bilmirəm həmin şeiri. Amma məktəbimizin ədəbiyyat müəllimi vardı. O Divar qəzetində dərc elədi. Baxırdım, düşünürdüm, işte, mən şeir yazmışam da. Halbuki şeir adlandırmaq olmazdı. Amma birinci şeiri, ondan sonra çox şeir yazdım Qubada və birinci şeirim 1958-ci ildə Qızıl Quba qəzeti çap olunardı burada. Orada dərc olundu. Sonra getdim Bakıya, Bakıda təhsil, aspirantura müddəti, doktorantura, xarici səfərlər, xarici ölkələr. Ayrılıq çox çəkdim, hicran çox oldu. Hicran şeirləri çoxdur. Əfqanistanda 13 il işlədim. İranda təxminən bir neçə vaxt, 30 dəfə orada oldum, Yaponiyada oldum, İraqda oldum, Türkiyədə dəfələrlə oldum.
Başka yerlerde de seferlerim oldu ve her seferim bir sefername oldu. Ve her seferim bir neçe şehir oldu. Ve böylelikle bu vakte kadar 37 kitabım çıkıp, 5'i ilmidir, ilmi monografyadır. 20'ye kadarı şehirler kitabıdır. Tercümelerim çoktur. İskender Bey Münşü'nün Tarihi Alemarayı Abbasi, Dünyanı Bezeyen Abbas'ın Tarihi, İsmi Sahibeden ibaret kitabdır. 10. ve 14. illerde, 2010 ve 2014 çap olundu. İndi Həsən Bəy Yormununun Həsən-i Tebarik eserini tercüme edip bitirirəm. 2000 sayfadır. Əfqanistanda olanda orada əl yazıma tapmıştım. Josef Tiflisi, Vaqiyat-ı Mirbeys ve Sultan Hüseyin, Şah Hüseyin. Bir de Jan Tadeusz Kruszynski'nin Latin dilinde yazdığı Hristiyan Seyyahın Tarihi eseri vardı. Fars diline mən tercüme edim onu, Azerbaycan diline. Yani kitablar çoxdur, şehirler çoxdur, seyahatler çoxdur, seferler çoxdur. Şahin Fazil əmək fəaliyyətinə Əfqanistanda mütərcim kimi başlayıb. 1963-1988-ci illərdə fasilələrlə 13 il həmin ölkənin müxtəlif şəhərlərində işləyib. Azərbaycan Elmlər Akademiyasının Tarix İnstitutunun aspiranturasında təhsilini davam etdirib. Həmin institutda kiçik elmi işçi, böyük elmi işçi olub. 20 ildən çoxdur ki, orta əsrlər Azərbaycan feodal dövlətinin tədqiqi üzərində elmi fəaliyyətini davam etdirən şair deyir ki, həm bir şair, həm də bir tarixçi kimi orta əsrlər dövrü onun üçün daha maraqlıdır. Mən orta əsrlər dövrünün mütəxəssisiyəm. Əsas 15-17-ci əsrlər. O dövrdə bilirsiniz də çox böyük ədəbi uğurlar olub. Böyük şairlər olub. Füzuli kimi məsələn, Şah İsmail Xətai kimi, Sahib Təbrizi kimi. Çox-çox böyük, möhtəşəm şairlər. Onları oxuyur. Füzuli məsələn, mən İraqda 2 dəfə getdim İraqa, 2 dəfə də onun qəbrini ziyarət elədim orada. İmam Hüseynin qəbrinin yanındaydı, indi orada yol çəkiblər. Qəbir o tərəfdə qalıb, yolun bu tərəfində Füzulidir. Amma orada yazılıb ki, Məhəmməd Füzuli Əl-Bəğdadi, Azərbaycan sözü yazılmayıb. Çox təəssüflədim. Amma bu sübutsuzdur ki, Füzuli Azərbaycan şairidir. Böyük Azərbaycan şairidir. Və mənim qəzəl yaradıcılığımda, divan yaradıcılığımda Füzulidən aldığım ilhamla bağlıdır. Nə böyük şairdir ilahi. Hazırda Azərbaycan Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi olan Şahin Fazil üçün həyatda hər zaman qiymətli olan yalnız söz var. Özünün dediyi kimi bu dünyada yalnız söz qalır. Söz həmişə diridir. İnsan öləndə də dilində söz qalıbsa, o söz diridir. Sözünü deməyib ölübsə, onun demədiyi söz şairdirsə, əsl şairdirsə, böyük şairdirsə, sözü diridir.